artıq Azərbaycanda vəziyyəti gərginləşdirirlər. İnqilab komitələri yaradırlar. İnqilab komitələrinin nəzdində mollaların fəaliyyətini gücləndirmək istəyir İran. İran Azərbaycanda inqilab komitələri yaratmaqla məşğuldur. Bu barədə müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyev Kanal 13-ə müsahibəsi zamanı danışıb. Partiya sədri iddia edib ki, həmin komitələr Azərbaycanda hal-hazırda İranın təlimatları ilə fəaliyyət göstərir. Allah Şükür Paşazadə isə pul qazanmaqla məşğuldur. Azərbaycan dövlətinin vəziyyəti bunlar üçün əhəmiyyətli deyil deyə Hacıyev əlavə edib. O siz dediğiniz o partiyaların əksəriyyəti İrandan maliyyələşir, Rusiyadan maliyyələşir. Milyarderlər ittifaqı hələ ölmüşdü, sağdılar. Sağdılar, işləyirlər. Son günlərdə daha fəal işləyirlər. Mən bunu bir neçə yerlərdə demişəm, rəsmi müəyyən yerlərdə sözüm çatan adamlara demişəm ki, artıq Azərbaycanda vəziyyəti gərginləşdirirlər. İnqilab komitələri yaradırlar. İnqilab komitələrin nəzdində mollaların fəaliyyətini gücləndirmək istəyirlər. İrandan xüsusi konsepsiyalar gəlir. Ona görə də siz dediğiniz Allah şükür olun, başı qarışıb, pusatçı vara dövlətdə, qardaşı görmüşsən, axşamata Rəsul Quliyevlə var dövlət davası döyürlər. Bunlar elə bil Azərbaycan bunların dədələrinin olubdur, indi bölüşdürüblər. İndi hərəsinin milyardlarla pulu var, xalq acından qırılır, axşamata ətin, yağın qiyməti qalxıb, bahalaşıb, hara çıxıbdır. Bunların vecinə deyil, bunların üçün ona görə ki, hər gün bunlar da kommunizmdir. Allah şükür nəyinə lazımdır? Onun yaşadığı gedin görün Səddam Hüseyin deyir, mən bunu düzəltdim ki, Səddamın şeyinə baxdım ki, bu belə olmalıdır, mən də gəldim. Bunun hansı Azərbaycan xalqının pul hesabına sən bunu elibsən? O nəzir qutularını Azərbaycan xalqı gətirib, onu erməni gətirib, o nəzir qutusuna bir manat atmaz ki, onu atan bizim millətdir.